Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'dan Türkiye'de zelzeleden eziyet çekenlere gönderilecek olan yardım görenlere duygusal anlar yaşadı. Baku Veys haber verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, yardım məqsədi ilə qoyulan uşaq gödəkçəsinin cibləri, şokolad və qoz fındıq ləpəsi ilə doldurulub. Görüntüləri izləyən türkiyəlilər balaca yardımsevərlərin bu hərəkətlərinə tərif dolu sözlər yazıblar. Həmin fotonu təqdim edirik.